Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın tapşırığına əsasən prezidentin köməkçisi Anar Ələkbərov ötən gün yaşadığı evin qarşısında terror aktına məruz qalmış Milli Məclisin deputatı Fazil Mustafanı müalicə olunduğu xəstəxanada ziyarət edib. Onun ailə üzvləri ilə görüşüb. Anar Ələkbərov millət vəkilinə dövlət başçısının və birinci xanımın şəfa diləklərini çatdırıb. Bildirilib ki, prezident İlham Əliyev millət vəkilinin tezliklə sağalması üçün tibb personalına zəruri tədbirlər görülməsi ilə bağlı müvafiq tapşırıqlar verib. Xain terror aktını törətmiş şəxsin və ya şəxslərin müəyyən edilərək cinayət məsuliyyətinə cəlb olunması istiqamətində təxirəsalınmaz əməliyyat istintaq tədbirlərinin aparılması ilə bağlı dövlət başçısının hüquq mühafizə orqanlarına göstəriş verdiyi diqqətə çatdırılıb. Milli Məclisin deputatı Fazil Mustafa prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya göstərilən diqqət və qayğıya görə dərin minnətdarlığını bildirib, hadisənin onu sarsıtmadığını vurğulayıb. Həmişə olduğu kimi bundan sonra da dövlətçilik ideyalarına sadiq qalacağını və heç nəyin onu bu yoldan çəkindirə bilməyəcəyini deyib.